Azərbaycan Antalya Diplomatiya Forumunda iştirak edəcək. Artıq rəsmi şəxslər və jurnalistlər də daxil olmaqla xarici qonaqların və yerli təmsilçilərin diplomatiyanın yenidən qurulması mövzusunda forumda qeydiyyatı başa çatıb. Türkiyə Prezident Administrasiyasının himayəsi ilə Xarici İşlər Nazirliyi tərəfindən təşkil olacaq forumda 15 dövlət və hökumət başçısının 67 nazirin iştirakı təsdiqlənib. Bundan başqa tədbirdə NATO və ATƏT də daxil olmaqla 44 regional və beynəlxalq təşkilatın təmsilçiləri, ümumilikdə 10 min nümayəndələrin iştirakı gözlənilir. Forumda yeni diplomatik münasibətlərin formasının tapılması, həmçinin qlobal və regional məsələlər, eləcə də böhran və münaqişənin həlli yolları müzakirə olunacaq. Forum çərçivəsində nəzərdə tutulan Azərbaycanın xarici siyasətinə və diplomatik fəaliyyətinə daim yer alan mühüm istiqamətlərdir. Ümumiyyətlə, Azərbaycan həqiqətlərinin təbliği baxımından Antalya Diplomatiya Forumu ölkəmiz üçün mühüm platformadır.